Marqos rəvayət etmişin. Müqəddəmə. O zaman ki İsa şəhərdən şəhərə, çəndən kəndə gəzib, cürbəcür na xoşluq və dərdlərinə əsir olan adamlara şəfa verirdi. Marqos cavanlıq yaşlarına təzə yetişirdi. Lakin çox zaman çəkmədi ki, İsanın məşhur şagirdi Petrosla tanış olub, onunla bərabər İncilin xoş xəbərini yayımağın məşğul oldu. A qods, müqaddəs ruhun ilhamı altında İsanın həyat hekayəsini bu incildə canlı bir şəkildə bəyan edir. Bu kitab İsanın insanlara ürək yandırdığından danışır və onların xidmətində elə çalışır ki, yemək yeməyə belə vaxt tapmır. Və nəhayət, günah yüklünün altında olan bu insanlar üçün canını fəda edir və onlara həqiqi azadlığı hədiyyə verir. Fasil 1 Tarının oğlu İsa Məsihin xəşxəbərinin başlanışı. Eşəya peyğəmbərin kitabında yazılıb: "Bax, mən sənin qabağında öz elçimi göndərirəm ki, sənin yolunu hazırlasın. Çöldə birinin səsi nida edir: "Rəbbim yolunu hazırlayın, onun yollarını düzədin." Və Yahya -yə belə zühur Və çöldə insanları təəmid verib günahların bağışlanması üçün tövbə təəmidini bəz edirdi. Qorşalimlilər və bütün Yehudiya vilayətində yaşayanlar onun yanına gəlirdilər və günahlarına etiraf edib Ordun çayında ondan təəmid alırdılar. Yahya dəvət kündən paltar geyinib dəridən belinə qayış bağlamışdı və çəlkə və çöl balı yeyirdi o vaizə deyirdi Məndən sonra məndən daha güvvətli olan gəlib. Mən əyilib onun ayaqqabının bağını da açmağa belə layiq deyiləm. Mən sizi su ilə təəmid verdim, amma o sizi müqəddəs ruhla təəmid verəcək. O günlərdə İsa Zəlilin Nasira şəhərindən gəlib, Ordun çayında Yahyadan təəmid aldı və sudan çıxar çıxmaz göyün yarıldığını və ruhun göyərtsin şəklində onun üstünə endiyini gördü və göydən bir səs gəldi sən mənim sevdiyim oğlumsan səndən razıyam elə o anda müqəddəs ruh İsa'nı çölə apardı və o 40 gün orada qalıb şeytan tərəfindən vəsvəsə olunurdu İsa orada vahşi heyvanlarla qalırdı və mələklər də ona xidmət edirdi Ya, yanın tutulmasından sonra İsa cəllə gəldi və Taranın xəşbərini vəz edib deyildi: "Vaxt tamam olur. Taranın padşahlığı yaxınlaşıb, tövbə edin və xəşbərə inanın." İsa Cəlil dəhənzinin qırağından keçən vaxt Şəmun və qardaşı Andriyası gördü. Onlar dəhənzə tor atırdılar, çünki balıq qopucusu idilər. Onlara dedi: "Mənim dalınca gəlin." Mən sizi insanlar ovçusu edərəm. Onlar da o anda torlarını buraxıb onun dalınca getdilər. Oradan biraz irəli getdikdə İsa Zebede oğlu Yaqub və qardaşı Yuhannanı gördü. Onlar qayıqda oturmuşdular və torlarını təmir edirdilər. İsa elə o saatda onları dəvət etdi. Onlar da ataları Zebedey işçilərlə qayıqda qoyub onun dalınca getdilər. Onlar çəfrnah məclislər. Səbət günü yetikəndə İsa çənisəyə gəlib təlim verməyə başladı. Onun təlimindən hamı heyran qalmışdı, çünki onlara din alimləri kimi yox, iktidar sahibi kimi təlim verirdi. Çənisədə napaç ruhalığında tutulmuş bir adam var idi. Bu adam bağrə-bağrə dedi: "Nasirəli İsa, bizdən nə istəyirsən?" Aha, ya bizi halaq etmək üçün gəlibsən? Sənin kim olduğunu bilirəm. Sən taranın müqəddəssisən. Lakin İsa ona acıqlanıb dedi: "Sakit ol və ondan eşya çıx." O vaxt Napakru adamı şiddətlə əsdirdi və uca səslə çığırıb ondan eşya çıxdı. Hamı təəccübdən mat qalmışdı və bir-birlərindən soruşurdular: "Bu nədir? İqtidarlı təzə bir təlim." No paçru lara belə əmr edin və onlar ondan itaat edirlər. Və çox çəkmədi ki, İsanın şöhreti cəlilin bütün yerlərində yayıldı. Onlar kənisədən çıxan vaxt Yaqub və Yuhanna ilə Şəmun və Andriyasın evinə getdilər. Şəmunun qaynanası qızdırma içində yataqda idi. Onun halından anən İsanı xəbərdar etdi. İsa o arvadə yaxınlaşdı və onun əlindən tutub ayağa qaldırdı. Arvadın qızdırması kəsildi və onlara xidmət etməyə başladı. Axşam gün batan vaxtı bütün naxoşlar və napaç ruhlar əlində tutulmuş insanları onun yanına gətirdilər. Şəhərin bütün xalqı qapıya yığılmışdı. İsa cürbəcür naxoşluqlara düçar olmuş bir çox insanı çağıtdı və bir çox napaç ruhları qovdu. O, nəpəç ruhların danışmağına icazə vermirdi, çünki onu tanıyardılar. Səhər jun çıxmamış İsa qatdı və evdən çıxıb sakit bir yerə getdi və orada dua edirdi. Şəmun və onunla olanlar onu axtarmağa çıxdılar və onu tapıb dedilər: "Hamı səni axtarır." İsa onlara dedi: Cəlilin ayrı yerlərə, bu yaxın qəsəbələrə də gedək ki, onlarda da vəzidim. Çünki mən bunun üçün gəlmişəm. Və Cəlilin bütün yerlərində cazirdi və onların kənislərində vəzidib napaç ruhları qovurdu. Bir nefer duzumlu İsa'nın yanına gəldi və onun qabağında diş çüküb yalvara-yalvara dedi: "Əgər istəyəsən, Məni bu naxoşluqdan təmiz edə bilərsən. İsağın o adamın rəhməti gəldi və əlini uzadıb onun üstünə qoydu və ona dedi: "İstəyirəm təmiz ol." O anda cuzan bu adamı tərk etdi və o bu mərəzdən təmiz oldu. İsa ona ciddi tapşırıb anən onun rəhkəss etdi və ona dedi: "Bağ heç kimə bir söz demə. Ancaq get çahinin gerun və təmizliyin üçün Musa'nın əmr etdiklərini təqdim et ki, onlara şahadat olsun. Amma o adam çıxıb çox şeylər qar çəkdi və olub keçənləri hər yerdə yaydı. Elə ki, İsa artıq heç bir şəhərə açıqca girə bilməyib, şəhərdən eşikdə, çöldə qalırdı. Amma adamlar hər tərəfdən onun yanına gəlirdi. fasil 2 Bir neçə gün sonra İsa Cinə Kəfernah məclili və onun evdə olmasının xəbəri yayıldı və o qədər çox adam oraya yığıldı ki, qapı ağzında da belə yer qalmadı və İsa onlarla tarının kələmindən danışırdı. Bu arada bir iddə iflic adamı 4 nəfərin vasitəsi ilə daşıyıb onun yanına gətirdi. Amma adamların çoxluğundan ona yaxınlaşa bilmədilər. Onun içində İsanın olduğu evin damını söküb yardılar və iflici adamı yatağı ilə aşağı endirdilər. İsa onların imanını görəndə iflicə dedi: "Oğul, günahların bağışlandı." Amma alimlərdən bir neçəsi orada oturub ürəklərində düşünürdülər. Bu adam nə üçün belə küfrlər danışır? Taradan başqa kim günahları bağışlaya bilər? İsa ruhunda onların öz aralarında belə düşündüklərini anlayıb onlara dedi: "Nə üçün ürəklərinizdən belə fikirlər keçirdirsiniz? Hansı daha asandır? İfticə günahların bağışlandı demək, yoxsa qalx döşəyini götür, get demək?" Amma biləsiniz ki, insan oğlunun yer üzündə günahları bağışlama güdrəti var? İsa iflicə dedi: "Sənə deyirəm, qalx, döşəyini götür və evinə get." O anda iflic yerdən qalxıb döşəyini götürdü və hamının gözü qabağında çıxıb getdi. Elə ki, hamı təəccübdən mat qaldı və tarını həmdə deyirdilər. Belə bir şey asla görməmişdi. İsa Cinnə bəhənzin qarağına getdi və bütün xalq onun yanına gəldi. Və o da onlara təhlim verirdi. Yoldan keçəndə Alfao soğlu Lavini bac yığılan yerdə oturmuş gördü və ona dedi: "Mənim dələmca gəl." Lavidə qalxıb onun dalınca getdi. İsa Lavinin evində süfrə başında oturmuşdu. Bir çox bacyğanlar və günahçılar da o və şagirdləri ilə süfrə başında oturmuşdular. Çünki çox adamlar onun dalınca gedirdilər. Fərisilərin alimləri İsa'nın günahçılar və bacıqanlarla yemək yediğini görəndə onun şagirdlərinə dedilər: "Nə üçsün o bacıqanlar və günahçılarla yeyib içir?" İsa bu sözü eşidəndən zaman onlara dedi: Sağ adamlar yox, nə xoşlar təbibə möhtacdirlər. Mən salih adamları yox, günahkar adamları dəvət etməyə gəlmişəm. Yəhyanın şagirdləri və farisilər oruç tutmuşdular. Bunlar İsanın yanına gəlib ona dedilər: "Yəhyanın və farisilərin şagirdləri nə üçün oruç tuturlar, amma sənin şagirdlərin oruç tutmurlar?" isə onlara dedi: "Bəyin qonaqları, bəy onlarla olan vaxt məcər oruc tutarlar. Nə qədər ki bəy onlarla var, onlar oruc tuta bilməzlər. Amma o günlər yetişəcək ki, bəy onların əlindən alınacaq və o zaman onlar oruc tutacaqlar. Heç kəs köhnə paltara, təzə qumaştan yamaq tikməz. Yoxsa təzə yamaq Köhnə paltardan qopar və yırpıq daha pis olar. Etcəstə təzə şarabı köhnə tuluqlara tökməz. Yoxsa təzə şarab köhnə tuluqları parçladar, həm şarab töklüb gedər, həm də tuluq tələf olur. Təzə şarabı təzə tuluqlara tökərlər. Bir gün İsa səbbət günündə şagirdləri ilə əkinlər arasından keçdi. Keçəndə şarjiklər sümbülləri dərməyə başladılar. Fərisilər ona dedilər: "Bax, səbbət günündə caiz olmayan işi nə üçün görürlər?" İsa onlara dedi: "Ayə heç oxumayıbsınız ki, Davud və onunla ac olanlar, ac və möhtac qalandan nə etdilər? Necə Davud baş kahin Abiyatarın zamanında tarının evinə girib tarıya təqdim olulmuş çörəyi yedi və onunla olanlara da verdi. Halbuki onları yemək cahinlərdən başqa heç kəsə caiz değildi. Və İsa onlara dedi: "İnsan səbət günü üçün yox, səbət günü insan üçün olub." Buna görə insan oğlu səbət gününün də sahibidir. Fasil 3. İsa cinə Çanizə gəldi. Orada Əli Qurumuş bir adam var idi. Onlar İsa'nı diqqətlə göz altına almışdılar ki, səbət günündə o kişiyə şəfa versin və bunun üçün ona ittiham bursunlar. İsa Əli Qurumuş adama dedi: "Ortada dur." Onlara dedi: Şəbət günündə nə etmək caizdir? Yaxşılıq etmək yoxsa pislik etmək? Can qurtarmaq yoxsa can almaq? Onlar sakit durmuşdular. İsa ətrafında olan adamlar ha, qəzəblə baxıb onların ürəklərinin bərkliyindən çox gəmgin oldu və o kişiyə dedi: "Əlini uzat." O adam əlini uzatdı və Əli, əvvəlki kimi oldu. Harişlər, onan çıxıb hirotçularla bərabər İsanı öldürmək üçün məşvərət etdilər. Amma İsa şarjistləri ilə bəhns tərəfinə çəkildi və Cəlil'dən çox adamlar onun dalınca getdilər. Və onun bütün etdiklərini eşidənlər Yahudiyadan, Orşalimdən, İdomiyadan, Ordon çayının o tayından, sur və şeydanın ətroflarında yaşayanlardan böyük bir cemaat onun yanına gəldi. Zəmatın onu sıxışdırması üzündən İsa şagirdlərinə dedi ki, onun üçün bir qayığ hazırlasınızlar. Çox insanlara şəfa verdiyi üzündən nə xoş adamlardan çoxları İsanın üstünə atılırdılar ki, ona toxunsunlar və napaq ruhlar. Onu görəndə qabağında yerə qapanırdılar və bağırıb deyirdilər: "Sən Taranın oğlusan." Amma İsa onlara qədəğən edirdi ki, onun kim olduğunu açara etməsinlər. İsa dağa çıxıb özü istədiyi adamları yanına çağırdı və onlar onun yanına gəldilər. Və 12 nəfər təyin etdi ki, onunla qalsınlar və onları vəzifətməyə göndərsin. Və iqtidarları olsun ki, nəpaq ruhları adamlardan qovsunlar. Təyin etdiyi adamlar bunlardır. Petros ləqəbini verdiyi şamun. Zebede oğlu Yaqub və qardaşı Yuhanna ki, onlara Buənnar Ces ləqəbini vermişdi. Buənnar Ces, yəni İldırım oğulları. Andriyas, Filippos, Bartolomeo, Matta, Tomas və Alfaos oğlu Yaqub, Faday və Tamparəs şamun və İskariyotlu Yehuda ki, onu düşmən əlinə təslim etdi. Onlar evə gəldilər və cinə cemaət yığıldı. Elə ki, çörək yeməyə belə imkanları olmadı. Qohumları bunu eşidəndə zaman unu aparmağa gəldilər. Deyidilər: "Nəliy olup? Orşalimdən gələn alimlər deyildilər. Balzabul onun içinə girib və iblislər rəisinin vasitəsi ilə iblisləri qovur." İsa onları yanına çağırıb məsəllə dedi: Şeytan şeytanı necə qova bilər? İki yerə bölünmüş bir məmləçət davam gətirə bilməz. Öz içində ikiyə bölünən bir ev də ayaq üstündə qala bilməz. Əgər şeytan özünə zidd durub, özündə ayrılıq salsa, davam gətirə bilməz və onun axırı yetişib. Heç kim güclü bir adamın evinə girib malını oğurlaya bilməz. Əgər əvvəlcə onun qollarını bağlasa O zaman onun malını oğurlaya bilər. Doğrusunu sizə deyirəm. Həmin günahlar, həmin küfrlər insan oğullarına bağışlanar. Amma müqəddəs Ruh haqqında küfr edən adamın günahi heç vaxt bağışlanmaz və təqsiri abadə kimi üstündə qalar. Çünki onlar onda naçlıq var deyə İsanın anası və qardaşları gəldilər və eşikdə durub İsanı çağırmaq üçün onun yanına adam göndərdilər. İsanın ətrafında oturan xalq ona dedilər: "Anan və qardaşların eşikdə durub səni axtarırlar." İsa onlara cavab verib dedi: "Anam və qardaşlarım kimlərdir?" və ətrafında oturanlara baxıb dedi: "Baxın, anam və qardaşlarım Hər çox tarının istədiyini yerinə yetirirsə, qardaşım, bacım və anam odur. Fasil 4. İsa cinə Dəhənzin qırağında təlim verməyə başladı. Onun yanına o qədər adam yığıldı ki, o, Dəhənzin qırağında, su üstündə olan qayğam nib oturdu. Bütün cemaat Dəhənzin qırağında durmuşdu. İsa onlara məsəllərlə çox şeylər təlim verdi və öyrətdiklərində onlara belə dedi: Qulaq asın. Bir əkinçi toxum səpməyə çıxdı. Toxumları səpəndə onlardan bəziləri yolun qırağına düşdü və quşlar gəlib onu yedilər. Bəzisi torpağı çox olmayan daşlığa düşüb tez bitdi. Çünki torpağın bərinliyi yox idi. Gün çıxanda günəş onu yandırdı və kökü olmadığı üçün qurudu. Toxumlardan bəzisi tiçanlar arasına düşdü və tiçanlar bitib onu boğdular və səmərə vermədi. O birləri bərəkətli torpağa düşüb bittilər və böyüyüb bəzisi birə 30, bəzisi birə 60 və bəzisi də Birə 100 samara verdilər. İsa onlara dedi: "Eşitməyə qulaqları olan eşitsin." Həç olun zaman 12 şagird və onlarla ətrafında olan adamlar bu məsələ haqqında ondan sual soruşdular. İsa onlara dedi: "Tarının paxtaqlığının sirrini bilmək sizə verilib, amma eşikdə olanlara hər şey məsəllərlə olur ki, baxa baxa görməsinlər, qulaq asasa asa anlamasınlar, məbada dönüb bağışlansınlar. Və onlara dedik: Bu məsəli başa düşmürsünüz. Bəs özgə məsəlləri necə başa düşəcəksiniz? Açıncı kalamı zəbir. Yol qırağına düşənlər onlardır ki, kalamı eşidirlər, amma şeytan tezliklə gəlib onlara səpilən kalamı götürüb aparır yalaca da daşlıq yerellərə düşənlər. Kəlamı eşidib anən onu şadlıqla qəbul edirlər, amma onlarda kök yoxdur. Bir az zaman qalırlar və sonra bu çalandan ötəri sıxıntı və əziyyət baş verəndə anən imandan düşürlər. Çıxanlar arasında düşənlər onlardır ki, kəlamı eşidirlər, amma bu dünyanın muradı Mal dövlətinin aldadıcılığı və ayrı şeylərin haləsləri araya gəlib, çalamı buğur və o səmərəsiz olur. Bəhəcətli torpağa düşənlər onlardırlar ki, çalamı eşidib onu qəbul edirlər və birə 30, birə 60 və birə 100 səmərə verirlər. İsa onlara dedi: "Ayə lampanı yandırıb dolça altına yada yataq altına qoyarlar. Ağar lampa onun üçün deyil ki, lampa qabına qoyulsun. Çünki gizli bir şey yoxdur ki, açığa çıxmasın və örtülü bir şey yoxdur ki, aşkara çıxmasın. Eşitməyə qulaqlar olan eşitsin. Və onlara dedi: "Nə eşitdiyinizə diqqət edin. Hansı ölçü ilə ölçərsiniz?" sizə də o ölçü ilə ölçüləcək və daha da çox veriləcək. Çünki kimin varsa ona veriləcək və kimin yoxusa olanları da alınacaqdır. İsa onlara dedi: "Tarının padşahlığı torpağa toxum səbən bir adama bənzər. Gecə gündüz yatar durar, toxum bitib böyüyər, amma o bunun necə olduğunu bilməz." Yer öz-özündən səmərə verir. Əvvəl otu, sonra sümbülü, daha sonra da sümbüldə yetişmiş dənə. Mehsul yetişdi vaxt anən oraq salınar, çünki biçim vaxtı yetişib. Bu onlara dedik, taranın padşahlığına nəyə bənzədək? Və ya onu nə məsəllə sizə aydınlaşdıraq? Tarnın padşahlığı xardal toxumu kimidir ki, torpaqda əkildiyi vaxt yerdə olan toxumların hamısından kiçikdir. Amma əkiləndən sonra böyüyür və bütün səbzdələrdən daha böyük olur. Elə iri budaqlar salır ki, göyün quşları onun kölgəsi altına qona bilirlər. İsa Çalamı bu kimi məsəllərlə onlara anladıqları qədər tə'lim verir. Və məsəlsiz heç bir şey onlarla danışmırdı. Lakin tək olan zaman öz şagirdlərinə bu şeylərin hamısını açıqlayırdı. O gün axşam olanda İsa şagirdlərinə dedi: "Bəhənzin o tayına keçək." Onlar da cemaatı buraxıb İsanın oturduğu qayıqla bəhənzin o biri tərəfinə yola düşdülər. Özcə qayıqlar da onlarla gəlirlər. Böyük bir tufan oldu və şəpələr qayığın içinə enirdilər. Elə ki, qayıq su ilə dolurdu. İsa qayığın dol tərəfində yastığın üstündə yatmışdı. Onlar onu oyadıb dedilər: "Ustad, məcər bizim halaç olmağımız səni narahat etmir?" İsa oyanıb yelə açıqlandı və dəhəncə dedi: "Sakit ol, aram ol." Yel dayandı və böyük bir aramdıq oldu. İsa onlara dedi: "Nə üçün bu qədər qorxaqsınız? Nə üçün imanınız yoxdur?" Onlar çox qorxmuşdular və bir-birlərinə deyirdilər: "Bu, kimdir ki, həm yel, həm də dağdan itaat edir?" Fasil 5. Və dağzın ubri Gerasiinlərin vilayətinə gəldilər. Qayıqdan çıxan vaxt, napaq ruhu olan bir adam qəbristondan çıxıb İsa yaras gəldi. Bu adam qəbristonda yaşayırdı və artıq heç kim onu hətta zəncirlərlə belə bağlaya bilmirdi. Cərchi çox dəfə çündəllər və zəncirlərlə bağlanmış idi, amma çündələri sındırıb zəncirləri də qırmışdı və kimsə onu zəbt etməyə qadir deyildi daim gecə gündüz dağlarda və qəbirlər arasında bağlıb daşlarla özünü yaralayırdı. Bu adam İhsanı uzaqdan görəndə qaçaqça gəldi və onun qabağında diz çökdü. Və uca bir səslə bağırıb ona dedi: Məndən nə istəyirsən, İsa? Uçallar da saçın olan Tarunun oğlu. Səni and verirəm Tarıya, mənə əzab verməyəsən. Çünki İsa ona demişdi: "Ey Napachru, bu adamdan eşya çıx." İsa ondan soruşdu: "Adın nədir?" O adam cavab verdi: "Mənim adım Qoşundur, çünki biz toxuq." Və İsaya "Çox yalvardı ki, onları o vilayətdən qovmasın." Orada, dağ ətəyində böyük bir donuz sürüsü otlayırdı. Napachruqlar İsa'ya yalvarıb dedilər: bizil o donuzlara göndər. Qoy onların içinə girək. İsa icazə verdi və napaçuqlar o adamdan çıxıb donuzlara girdilər. Donuzlar dağın ətəyindən uçruma tərəf qaçıb oradan dəhəncə atıldılar və orada boğuldular. O sürünün sayı 2000 olardı. Sürünü otaranlar qaçıb bu xəbəri şəhərdə və kəndlərdə yaydılar və xalq da olub keçənləri görmək üçün oraya gəldi. Onlar İsa'nın yanına gəldilər və bir qoşuna qədər napaç ruhu olan adamı aram oturmuş, əyinə paltar geyimmiş və ağıllaşmış görəndə qurtdular. Baş vermişləri görənlər. Napaç ruhu olan adam və donuzların başına gələnləri xalqa nəqlə Onlar da İsa'ya yalvardılar ki, onların vilayətindən çıxıb getsin. Qayğamınan vaxt qabaqca napaq ruhu olan adam İsa'ya yalvardı ki, o da onunla getsin. Amma İsa ona icazə verməyib dedi. Öz evinə, öz qohumlarının yanına get və onlara de ki, "Rəbb sənə nə qədər böyük işlər edib və sənə nə qədər mərhəmmət göstərdi." O adam onlardan ayrılıb İsanın ona nə etdiyini Dekapolis diyarında nəql etməyə başladı və hamı təəccüb edirdi. İsa qayığla Cənə Dəhənzin o biri taya keçəndə yanına böyük bir cemaat yığıldı. O özü Dəhənzin qırağında idi. Yairo adında kənisə rəislərindən biri onun yanına gəldi və İsanı görən zaman qabağında diş çöküb yalvara-yalvara ona dedi: "Qızım ölüm halındadır. Gəl əllərini onun üstünə qoy ki, sağalıb yaşasın." İsa onunla getdi və onların dalınca çox adam gətirdilər. Elə ki, onu çıxışdırırlar. Orada 12 ildən bəri qan axınmasına düçar olmuş bir arvad var idi. Bu arvad bir çox həkimlər əlindən əzablar çəkmiş və bütün var-yoxunu sərf etmişdi. Amma heç fayda görməmişdi. Halı daha da pisləşmişdi. Arvad İsanın haqqındakı sözləri eşidib cemaatın arasında İsanın arxasından gəldi və onun paltarına əl sürtdü. Çünki deyildi əgər alim paltarına da dəysə belə şəfaət obaca. O anda qan axınması arvaddan kəsildi və o bələdən qurtardığını bədənində anladı. İsa onun özündən çıxan qüdrəti bildi və cemaata dönüb dedi: "Kim mənim paltarıma əl sürtdü?" İsanın şagirdləri ona dedilər: Cəmaatın səni necə sıxışdırdığını görürsən, cinə də mənə kim el sürdü soruşursan? İsa bunu edəni görmək üçün ətrafa baxdı. Arvad özünə nə olduğunu bilib, qorxa-qorxa, titrəyə-titrəyə gəldi və onun ayaqlarına düşüb bütün həqiqəti İsa'ya dedi. İsa o arvadə dedi: "Qızım, İmanın sənə şəfa verdi. Salamat get və çəkdiyin əzaptan xilas oldun. İsa hələ o arvadla danışırdı ki, Kənişə rəisinin evindən xəbər gətirdilər. Qızın öldü, artıq nə üçün ustada zəhmət verirsən? Amma İsa deilən sözə qulaq asmayıb Kənişə rəisinə dedi: "Qorxma, ancaq inan." Və Petrus, Yaqub, Və Yaqubun qardaşı Yuhannadan başqa heç kimə icazə vermədi ki, onlarla gəlsin. Onlar Kənişə rəisinin evinə gəldilər. İsa orada ağlayıb uca səslə fəğan edənləri gördü. Və evə girdiyi zaman onlara dedi: "Nə üçün hay살ıb ağlaşırsınız? Qız ölməyib, ancaq yatıb." Evdə olanlar ona güldülər. Amma İsa onların hamısını eşiyə çıxarıb uşağın ata-anası və özü ilə olanlarla uşağın yatdığı yerə girdi. Və onun əlindən tutub ona dedi: "Talitha koum." Tərcüməsi: "Qızım, sənə deyirəm qalx." O anda qız yerindən qalxıb yeriməyə başladı. O qızın 12 yaşı var idi. Onlar heyranlıqdan qurmuşdular. İsa onlara əmr etdi ki, bunlardan heç kimə bir söz bildirməsinlər və dedi ki qıza yemək üçün bir şey versinlər. fasil 6. İsa oradan çıxıb öz vətəninə gəldi. Çaçikləri də onun dalınca getdilər. Səbbət günü yetişəndə kən İsa da təlim verməyə başladı və eşidənlərdən çoxları heyran da qalıb deyirdilər. Bu adam bu şeylər haradan verilib? Buna verilən bu hiçmət nadir. Necə belə möcüzələr edir. Məcər bu adam ödülcər deyil. Məryəm oğlu Yaqub yoxsa Yehuda və Şamunun qardaşı. Məcər onun bacıları burada aramızda deyillər. Və ondan incidilər. İsa onlara dedi: "Heç peyğəmbər heç yerdə hörmətsiz deyil. Məcəl öz vətənində, qohumları arasında və öz evində. Və orada heç bir möcüzə edə bilmədiyik, ancaq bir neçə nəxoş adamın üstünə əllərini qoyub onlara şəfa verdiyi. Və o adamların imansızlığına təəccüb edirdi. Və ətrafdakı cəndləri cazib onlarda təlqin verirdi. İsa 12 şagirdini yanına çağırıb onları cütcüt -cüt göndərməyə başladı və onlara nə paç ruhları qovmağa iqtidar verdi. İsa onlara əmr etdi ki, yol üçün özrləyilə, əl ağacından başqa heç bir şey götürməsinlər. Nə çörəyinə torba, nə də kəmərlərində pul. Onlara çarıq geyməklərini dedi. Həm də bir çöynəkdən artıq geyməyin. İsa onlara dedi: "Hər yerdə hansı evə girirsiniz, oradan çıxana kimi orada qalın. Hər yerdə sizi qəbul etmədilər və ya sizə qulaq asmadılar. Oradan çıxanda ayaqlarınızın altındakı tozlu silkin ki, onlar üçün şəhadət olsun. Onlar gədib adamlar arasında onların tövbə etməklərini vəsiyyətdilər. Çox napaq ruhları adamlardan qovdular və nəxoş çox adamları yağla məshedib onlara şəfa verdilər. İrad pəşah da bu barədə eşitdi. Çünki İsanın adı məşhur olmuşdu. Bəziləri deyirdilər: Bu adam təmim verən Yahyadır çi, ölülərdən diriləyib. Buna görə də ondan belə möcüzəli güdrətlər görülür. Bəziləri də deyirdilər: O İliyadır. Laçin ayrı adamlar deyirdilər. Qədim peyğəmbərlərdən biri kimi bir peyğəmbərdir amma Hirod bunu eşidən zaman dedi bu başını kəsdirdiyim Yahya da çölülərdən dirildiyim çünki Hirod özü Yahyanın tutulmasına əmr edib onu zindana salmışdı bu işi qardaşı Filippin arvadı Hirodiastan ötür etmişdi çünki Hirod onunla evlənmişdi və Yahya ona deyildi qardaşın arvadı ilə evlənmək sən üçün caiz deyildi Hərodiyus, Yahya ya kim bağlayıb onu öldürmək istəyirdi, lakin bunu edə bilmirdi. Çünki Hərod Yahyadan qorxurdu və onun saleh və müqəddəs bir adam olduğunu bilirdi və onu qoruyurdu. Hərod Yahyanın sözünü eşidən zaman pərişan olurdu, amma cinədə onun sözlərinə şadlıqla qulaq asırdı. Münasib gün yetişdi. Hərod özünün doğum günü üçün ayğanlarına, min başlarına və cəlilin adlı sanlı adamlarına ziyafət verirdi. Hirodiyasın qızı içəri girib oynadı və bu Hirod və onun qonaqlarının xoşuna gəldi. Hirod qıza dedi: "Məndən nə istəyəsən sənə verəcəyəm." Və Ondicim qıza dedi: "Məndən nə istəyəsən sənə verəcəyəm, hətta padşahlığımın yarısını da belə." Qız gedib anasından soruşdu: "Nə istəyirəm?" Və anası ona dedi: "Təəmidverən Yəhyanın başını." Qız o anda tələsik padşahın yanına gedib ona dedi: "İstəyirəm təəmidverən Yəhyanın başını bilsini içində bu saat mənə verəsən." Padşah çox pərd oldu. Lakin and içdiyi üçün və orada oturan qonaqlar üçün istəmədi ki, qızın istədiyini radd etsin. Həth şah anan cəllad göndərib əmr etdi ki, Yəhya'nın başını gətirsin. Və cəllad da gedib zindanda Yəhya'nın başını kəsdil. Və onu bir sininin içinə qoyub gətirdi və qıza verdi. Qız da Yəhya'nın başını anasına verdi. Yəhya'nın şahidləri bu vəhşində gəlib onun cəsədini aldılar və qəbrə qoydular. Həvarilər İsa'nın yanına yıxılıb etdikləri və öyrətdikləri hər şeyi ona nağl ettilər. İsa onlara dedi: "Gəlin tək başımıza, sakit bir yerə gedək və biraz dincəlin." Çünki gəlib-gedən o qədər çox idi ki, yemək yeməyə belə məcalları yox idi. Onlar tək başlarına qayıqla sakit bir yerə getdilər. Onların getdiklərini görən çox adam onları tanıdılar və bütün şəhərlərdən piyada oraya qaçıb onlardan qabaq oraya çatdılar və onların yanına gəldilər. Qayıqdanın ən vaxt. İsa böyük bir cemaat gördü və onlara yazığa gəldi. Çobansız bir qoyun sürüsü kimi idilər. İsa onlara çox şeyləri təlim verməyə başladı. Şundan çox keçmiş olduğu üçün Şagirdləri İsanın yanına gəlib dedilər: "Bura çöldükdür, vaxta get. Bunları mürəkkəs et ki, yaxındakı kəndlərə və qəsəbələrə gedib özləri üçün yemək alsınlar." Amma İsa onlara cavab verib dedi: "Onlara siz yemək verin." Şagirdlər ona dedilər: "Aya cədid, 200 dinarlıq çölə qalib yemək üçün onlara verək." İsa onlara dedi: "Gedin görün, neçə çörəyiniz var?" Onlar gedib baxdılar və ona dedilər: "5 çörək, 2 balıq." İsa onlara buyurdu ki, "Adamların hamısını dəstə-dəstə yaşıl otlar üstündə otursunlar." Çağıçlar adamların hamısını dəstə-dəstə 100-150-lik -dəstə ot tutdurlar. İsa beş çörək və iki balığı götürüb göyə baxdı və bərəkət verib çörəkləri böldü və şagirdlərinə verdi ki, adamların qabağına qoysunlar. İki balığı da onların hamısının arasında payladı. Onların hamısı yeyib doydular. Şagirdlər çörək və balıqdan artıq qalan tikələrdən 12 səbət doldurdular. O çörəklərdən yeyən adamların sayı 5000 kişiyi olardı. İsa anan şagidlərini qayığa mindirdi ki, ondan qabaq dəhənzin o tayına. Beytseydaya getsinlər və o özü cemaatı mürəxhəssədir. Onları yola salandan sonra dua etmək üçün dağa çıxdı. Axşam olanda qayıq dəhənzin ortasında idi və o tək başına quruluqda İsa şagitlərin zəhmətlə avar çəkdiklərini gördü çünki külək onların üzünə idi. Gecənin 4-cü növbələrinə yaxın İsa dəhənzin üstündə yeriyə-yeriyə onların yanına gəldi və yanlarından keçmək istədi. Amma şagitlər onun dəhənz üstündə yərməsini görəndə onu bir ruh cuman edib bağırdılar çünki onların hamısı onu görüb dəhşətə düşür. İsa onan onlarla danışıb dedi: Ürəyiniz üzülməsin, mənəm, qorxmayın və qayğığa onların yanına çıxdı və yel yatdı. Onlar içlərində çox təəccübləndilər, çünki çörəklərin möcüzəsini anlamamışdılar. Onların zehnləri kör olmuşdu. Onlar dəhəzin o tayına keçib Cə Nisaretə gəldilər və orada ləngər saldılar. Qayıqdan çıxanda xalq anən unutanıdı. Onun harada olduğunu eşidənlər o vilayətin bütün yerlərindən qaçıb naxoşları yorğan döşəkləri ilə daşıdılar və onun yanına gətirməyə başladılar. Hər yerə ki girirdi, şəhərlərə, qəsəbələrə, kəndlərə naxoşları meydanlara qoyurdular. Və paltarının ətəyinə toxunmaq üçün belə ona yalvarırdılar və ona toxunanların hamısı sağalırdı. Fasil 7. Farisilər və Orşalimdən gələn bəzi yolcular İsonun yanına yığıldılar. Ha, onun şarjitlərindən bəzilərini gördülər ki, nəcis əllərlə, yəni yuulmamış əllərlə çülək yeyirlər. Çünki farisilər və bütün yahudilər azdadotlarından qalmış adətə görə əllərini yaxşı yuyunca yemək yeməzlər. Və bazardan gələn vaxt qusl etməyincə yemək yeməzlər qasaların, çayniklərin və mis qabların yuulması kimi özgə çox adətlər riayət edirlər. Farisçlar və alimlər İsadan soruşdular. Nə üçün sənin şagirdlərin, aczadlarımızın adətlərinin riayət etməyib, nəcisəllərlə çürə gəlirlər? İsa onlara dedi: Əşəyə peyğəmbər nə yaxşı. Siz riyakar adamlar barəsində nə bilicədib? Necə ki yazılıb: "Bu xalq dodaqları ilə mənə hörmət edir, lakin ürəkləri məndən çox uzaqdır. Əbəs yerə mənə ibadat edirlər. İnsanın dediklərini, mənim dediklərim yerində təlim verirlər. Siz taranın dediklərini buraxıb insanların adətlərinə riayət edirsiniz." və onlara dedi: "Siz öz hədislərinizi riayət etmək üçün taranın əmrini nə gözəl atırsınız? Çünki Musa dedi: "Ata və anana hörmət et. Atasına ya da anasına yaman deyən adam cərak ölümə verilsin." Amma siz deyirsiniz: "Əgər bir adam ata-anasına desə: "Məndən gözlədiyiniz kömək vaxtdır." Yəni hədiyyə adı altında tarıya təqdim olub, artıq ata-anasına kömək etmək üçün ona icazə vermirsiniz." Peladza, nəsildən-nəsilə keçmiş adətlərinizlə siz tarının sözünü batil edib buna oxşar çox şeylər edirsiniz. İsa zəmatı cinə yanına çağırıb dedi: "Hamınız mənə qulaq asın vəlayın. Heç bir şey yoxdur çi eşikdən insanın içinə girib onu nəcis etsin. İnsanan nəcis edən Onun içindən çıxan şeylərdir. Eşitməyə qulağı olan eşitsin. Və cemaati tərk edib evə girəndə şarjitlər yondan bu məsələnin mənasını soruşdular. İsa onlara dedi: "Məcər siz də bu qədər nadansınız. Məcər anlamırsınız ki, heç şey eşikdən insanın içinə girib onu nəcis edə bilməz. Çünki ürəyinə yox, qarnına gedir və oradan eşiyə çıxır." İsa bu sözlə bütün geməkçiləri təmiz saydı və sözünə belə davam verdi. İnsanın nəcis edən insanın içindən çıxandır. Çünki içərədən insanın ürəyindəndir ki, pis düşüncələr, iffətsizlik, oğurluq, cinayət, zinə, tamahçarlıq, pislik, hilə, şəhvet, pis göz cüfr, gurur və səfehlik eşiyə çıxır. Bütün bu şeylər insanın içindən çıxıb onu nəcis edir. İsa oradan çıxıb sur sərhədlərinə getdi və bir evə girib heç kəsin bilməsini istəmədi. Lakin gizli qala bilmədi. Bir arvad ki, kiçik yaşlı qızı napaç ruh halında əsir idi, insanın haqqında olan xəbərləri eşidib gəldi və onun ayaqlarına düşdü. Bu arvad Yahudi değildi. Suriyə finigi irqindən idi. Arvad gəlib İsa'ya yalvardı ki, o napaç ruhu qızından eşiyə qovsun. İsa ona dedi: "Qoy qoyavala, uşaqlar doysunlar. Çünki uşaqların çörəyini yalıb itlərə atmaq yaxşı deyil." Arvad İsa'ya cavab verib dedi: "Əli yarab amma itlər də süfrə altında uşaqların qırıntılarından yeyirlər. İsa Arvadada dedi: "Bu sözü dediyin üçün gət. O napaç ruh qızını buraxıb Arvad evinə gedib, napaç ruhu qızından çıxmış və qızını yatağı üstündə yatmış tapdı." İsa dinə sur sərhədlərini tərk edib Seyda bölgəsindən Dekapolis diyarının ortasına Cəlil Dəhənzinə gəldik. Car və paltac bir adamı onun yanına gətirdilər və ona yalvardılar ki, əlini onun üstünə qoysun. İsa onu xalqın yanından ayırıb bir yana çəkdi və barmaqlarını onun qulaqlarına qoydu və tüpürüb onun dilinə sürtdü. Və göyə baxıb "Ah" çəkdi və ona dedi: "Efwata", yəni açıl. O adamın qulaqları açıldı və dərhal dilinin düyünü açılıb düzgün danışmağa başladı. İsa onlara tapşırdı ki, heç kimə bu barədə bir şey deməsinlər. Amma nə qədər ciddi tapşırırdı, o qədər də çox yayırdılar və lap çox heyranlanıb deyirdilər: "Hər şeyi yaxşı edir. Həm çarlarla eşidilir, həm də dilsizləri danışdırır." Fasil 8 O günlərdə Cənə böyük bir cemaət yığıldı və yemək üçün heç şeyləri yox idi. İsa şagirdlərini çağırıb onlara dedi: "Camaata yazığım gəlir, çünki 3 gündür yanımdadırlar və yemək üçün heç bir şeyləri yoxdur. Acar onları evlərinə ac yola salam, yolda taqətdən düşərlər, çünki bəziləri uzoqdan gəliblər." Şagirdləri cavab verdilər: Bu çöllükdə bu qədər adamı doyurmaq üçün kim haradan çörək tapa bilər? İsa onlardan soruşdu: "Neçə çörəyiniz var?" Şagirdlər dedilər: "7 çörək." İsa zəmata əmr etdi ki, yerə otursun. Və 7 çörəyi götürüb şükür etdi və bölüb şagirdlərinə verdi ki, cemaət arasında paylasınlar. Onlar da payladılar. Onların bir neçə kiçik balığı da var idi. İsa onlarla bərəkətleyib əmr etdi ki, cemaət arasında paylasınlar. Cemaət yeyib doydular və artıq qalan tikələrdən 7 zəmbil doldu. Onların sayı 4000 olardı. İsa onları rəxət etdi. Və şajhlərilə onanqayqamindi. Və Dalmanuta digarca Tariçlər çıxıb onunla mübahisə etməyə başladılar və onu imtahan etmək üçün goydan bir əlamət istədilər. İsa ürəkdən dərinoh çəkib dedi: "Bu nəsil nə üçün əlamət tələb edir? Doğrusunu sizə deyirəm, bu nəsilə heç bir əlamət verilməyəcək." Və onları tərk edib cinə qayğam indi və dəhənzin otayına keçdi. Onlar Çörək götürməyi yaddan çıxartdılar və özləri ilə bir çörəkdən başqa heç bir şeyləri yox idi. İsa şagitlərinə tapşıryb dedi: "Fərisilərin mayasından və Herodun mayasından uzaq qalın." Şagitlər aralarında bəhs edib deyirlər: "Çörəyimiz olmadığı üçün belə deyir." İsa bunu başa düşüb onlara dedi: "Çörəyiniz olmadığı üçün niyə bəhs edirsiniz?" Hələ də başa düşməyibsiniz, hələ də anlamayıbsınız. Ürəyiniz daşdır. Aya gözləriniz ola-ola görmürsünüz, qulaqlarınız ola-ola eşitmirsiniz. Aya xatırlamırsınız o zamanı ki, beş çörəyi 5000 nəfərin arasında payladım. Artıq qalan tikələrdən neçəsəbə doldurdunuz. Cariqlər cavab verdilər. 12 səbəb. 7 çörəyi 4000 nəfərin arasında payladığım zaman artıq qalan tikələrdən neçə zəmbil doldurdunuz? Şarjitlər cavab verdilər. 7 zəmbil. İsa onlara dedi: Hələ də anlamırsınız? Onlar Beyt Seydaya gəldilər. Çor bir adamı onun yanına gətirib İsa'ya yalvardılar ki, ona əl qoysun. İsa çorun alından tutub onu çəndən eşiyə çıxartdı və gözlərinə tüpürüb əllərini onun üstünə qoydu və ondan soruşdu: "Bir şey görürsən?" Çor adam yuxarı baxıb dedi: "Adamları görürəm. Onları ağaclar kimi görürəm ki, yeriyirlər." O vaxt İsa əllərini cinə çorun gözləri üstünə qoydu. Çor adam diqqətlə baxıb sağaldı və bütün şeyləri saras gördü. İsa onu evinə göndərib dedi: "Çəndə asla girməyəsən." İsa şagirdləri ilə Filippi qeydsəliyasının kəndləri tərəfinə yola düşdü. Yolda şagirdlərdən soruşub onlara dedi: "Xalq mənim kim olduğumu deyir?" Şagirdlər cavab verdilər: "Təmidverən Yahya, bəzi adamlar İlyas və özgələri də peyğəmbərlərdən biridir." İsa onların özündən soruşdu. Siz mənim kim olduğumu deyirsiniz? Petros ona cavab verib dedi: "Sən Məsihsən." İsa onlara ciddi tapşırdı ki, onun barəsində heç kimə bir şey deməsinlər və onlara təlim verməyə başladı ki, "İnsan oğlu cərəg çox acab çəksin və ağsaqqallar, baş kəhinlər və din alimləri tərəfindən radd olunub öldürülsün və 3 gün sonra da Dirilsin. İsa bu sözü onlara açıqca dedi. Petros onu bir yana çəkib danlamağa başladı. Amma İsa dönüb şagitlərinə baxdı və Petrosa açıqlanıb dedi: "Ey şeytan, məndən rədd ol, çünki sən tarının işlərini yox, insanın işlərini düşünürsən." İsa zəmaatı şagitləri ilə yanına çağırıb dedi: Ağar cimsə istəyir, mənim dalınca gəlsin, gərək özünü inkar edib çarmıxını götürsün və mənim dalımca gəlsin. Çünki canını qurtarmaq istəyən hər kəs onu hələ çidəcək, amma cim canını məndən ötrüy və İncildən ötrüy əldən versə, onu qurtaracaqdır. İnsan üçün nə xeyri var ki, bütün dünyanı qazansın, lakin canını məhv etsin? İnsan öz canı əvəzinə nə verə bilər? Çünki bu zinəçər və günahkâr nəslin içində hər kəs məndən və mənim sözlərimdən utansa, insan oğlu da atanın izzətində müqəbbəs mələklərlə cəldiyi vaxt ondan utanacaq. Fasil 9. İsa onlara dedi: Doğrusunu sizə deyirəm. Burada dronlar arasında bəzisi var ki, taranan padşahlığının güdrətlə gəlməsini görməyincə ölümünü dadmayacaqlar. 6 gündən sonra İsa Petros, Yaqub və Yuhannanı özü ilə götürdü və tək başına onları uca bir dağın üstünə apardı və onların gözləri qabağında görünüşü dəyişildi haltarları parlaq olub elə ağardı ki yer üzündə heç yun ağardan onu yuyub bel ağarda bilməz. Şarjitlərə İlya ilə Musa da göründü. Onlar İsa ilə söhbət edirdilər. Petros İsa'ya dedi: "Usta, burada olmağımız nə yaxşı oldu. Qoy burada üç çadır quraq. Bildisənə, həm Musa ya və bir də İlya ya. Onlar o qədər qorxmuşdular ki, Petros bilmirdi nə desin. Bu arada bir bulud gəlib onlara kölgə saldı və buluddan bir səs gəldi. Budur mənim əziz oğlum, ona qulaq asın. Şagirdlər birdən ətroflarına baxdılar, amma yanlarında İsadan başqa heç kimi görmədilər. Dağdan enəndə İsa şagitlərinə tapşırdı ki, "İnsan oğlunun ölüllərdən dirilməyəcək gördükləri barədə. Heç kimə bir şey deməsinlər." Onlar da İsa'nın bu sözünü yadlarında saxlayıb, ölüllərdən dirilməyin nə olduğu barədə aralarında mübahisə edirdilər. Və ondan soruşdular: "Nə üçün din alimləri deyirlər ki, əvvəlcə İlya gəlməlidir?" İsa onlara dedi: "Doğrudan da İlya əvvəlcə gəlib hər şeyi islah edəcək." İnsan oğlu haqqında nə yazılıb? Bu ki, o cərak əzab çəkib təhqir olunsun. Sizə deyirəm ki, İlya həqiqətən gəldi və nə istədiklərini ona etdilər. Nəzəki, onun barəsində yazılıb. Çağrıçlarının yanına qayıtdıqları zaman Onların ətrafında böyük bir izdıhamı gördülər və din alimləri şagirdlərlə mübahisə edirlər. Cəmaat onu gördüyü zaman çox heyrət etdilər və onun tərəfinə qaçıb ona salam verdilər. İsa onlardan soruşdu: "Bunlarla nə mübahisə edirsiniz?" Cəmaat arasından bir kişi cavab verdi: "Ustad, oğlumu sənin yanına gətirmişəm." içində dilsiz bir ruh var. Uşağı harada tuttsa onu yerə çırpır. Uşaq çöpür, dişlərini qıçdırır və quruyub qalır. Şəhciklərindən istədim ki, bu ruhu ondan eşiyə qovsunlar, lakin edə bilmədilər. İsa onlara cavab verib dedi: "Ey imansız nəsil! Nə vaxta kimi sizinlə olmalıyam? Nə vaxta kimi sizi dözməliyəm?" onu mənim yanıma gətirin. Onlar uşağı İsanın yanına gətirdilər. Ruh onu görər görməz, uşağı şiddətlə əstirib yerə çırpdı. Uşaq yerə yıxılıb ağzı köpükləndi və diyerlənirdi. İsa uşağın atasından soruşdu: "Nə vaxtdan bəri onun başına bu iş gəldi?" Uşağın atası dedi: Uşaqlığından bu uşağı həlak etmək üçün onu oda suya salır. Lakin əgər bir şey edə bilirsən, bizə yazğın gəlsin, bizə imdad et. İsa ona dedi: Bir şey edə bilirsən. İman gətirən adam, hər şey mümkündür. Uşağın atası o anda bağırıb dedi: İman gətirirəm, mənim imansızlığıma imdad et. İsa xaldığını onun yanına qaçaqaça -qaça gəlməsini görəndə ona paç ruha acıqlanıb dedi: "Ey çar və dilsiz ruh, sənə əmr edirəm, ondan eşiyə çıx və bir daha ona daxil olma." Ruh bağırdı və çox əzab verib ondan eşiyə çıxdı və uşaq ölü kimi yerdə qaldı. Elə ki, çox adam dedi: "O öldü." Lakin İsa uşağın əlindən tutub onu qaldırdı və uşaq durub dayandı. İsa evə girəndən sonra şagirdləri ondan soruşdular: "Nə üçün biz onu çıxarda bilmədik?" İsa onlara dedi: "Bu cins bu adam başqa heç bir yolla çıxmaz." Oradan çıxıb Cəlil bölgəsindən keçdilər. İsa heç kəsin bilməsini istəmirdi. Çünki şagirdlərinə təlim verib onlara dedi: İnsan oğlu insanların əlinə veriləcək və onlar onu öldürəcəklər və öldürülməsindən 3 gün sonra diriləcək. Lakin şarjiclər bu sözü anlamadılar və ondan soruşmağa da qorxdular. Onlar Kəfernau məcəllərlər. Evə girəndən sonra İsa onlardan soruşdu: "Yolda nə barədə mübahisə edirdiniz?" şagirdlərindən heç birindən saz çıxmadı çünki yolda hansının lap böyük olduğu barəsində mübahisə etmişdilər İsa oturduğu və o 12 şagirdin yanına çağırıb onlara dedi Birinci olmaq istəyən hər kəs cərəc hamudan axır olsun və hamıya xidmət etsin və kiçik bir uşağı alıb ortada durdurdu və onu qucaqlayıb onlara dedi Kim belə kiçi uşaqlardan birini mənim adımın xatirinə qəbul etsə, məni qəbul edir və məni qəbul edən hər kəs məni yox, məni göndərəni qəbul edir. Yəhənnə İsa'ya dedi: "Ustad, Bir adam gördük ki, sənin adında napaç ruhları eşiyə qovurdu, amma sənə peyrav deyil. Onun üçün də onu bu işdən mən etdik. Amma İsa ona dedi: "Ona mane olmayın. Heç kim yoxdur ki, mənim adımda möcüzə edib, sonrası da məni yamanlasın. Bizə zidd olmayan bizim tərəflarımızdır." Məsihi kim olduğunuz üçün kim sizə mənim adımın xatiri üçün bir bardaq su içirsə, doğrusunu sizə deyirəm. Onun əzri asla aradan getməyəcək. Mənə iman gətirən bu uşaqlardan birini kim günaha batırsa, onun üçün daha yaxşıdır ki, boynuna dəyirman daşını bağlayıb bəhəncə atılsın. Əgər Əlin səni günaha salır, onu kəs. Sənin üçün əlil həyata girmək 2 əllə cəhənnəmə, o sönməyən oda düşməkdən daha yaxşıdır. Oraya ki, onların qurdu ölməz, odu da sönməz. Əgər ayağın səni büdrədir, onu kəs. Sənin üçün tək ayaqlı həyata girmək 2 ayaqlı cəhənnəmə düşməkdən daha yaxşıdır. Oraya ki, onların qurdu ölməz, odu da sönməz. Cəhözün səni günaha batırır. Onu çıxar. Sənin üçün tək gözlü qıranın padşahlığına girmək, iki gözlü cəhənnəmə düşməkdən daha yaxşıdır. Ora gəçək. Onların qurdu ölməz, oduda sönməz. Çünki hər kəs odla duzlanacaq.Duz yaxşı şeydir, lakin əgər duz duzsuz olsa, necə onu cinə duzlu etmək olar? İçinizdə duz olsun və aranızda barış. fasil 10 İsa oradan çıxıb Yəhudiyə bölgəsinə. Ordon çayının o tayına gəldi. Cemaat içinə onun yanına yığıldı. Və o, necə ki, adət idi, cinə onlara təlim verdi. Fərisilər İsayə -ya yaxınlaşıb onu imtahan etmək üçün soruşdular. Aya kişiyə icazə verilib kişi arvadını boşatsın. İsa cavab verir bunlara dedi: "Musa sizə nə əmr edib?" Dedilər: "Kişiə icazə verib ki, boşanma kağızı yazıb arvadını boşasın." İsa onlara dedi: "Daş ürəkli olduğunuz üçün Musa belə bir əmr sizə yazdı. Lakin xilqətin başlanışından tarı onları kişi və arvad yaradı." Bu səbəbdən kişi ata-anasından ayrılacaq və arvadına yapışacaq və ikisi bir bədən olacaqlar. Elə ki, artıq iki bədən yox, bir bədən olacaqlar. Onun üçün Tanrının birləşdirdiyini insan ayırmasın. Evdə cinə şajirlər bu barədə ondan sual soruşdular. İsa onlara dedi: Hər kəs arvadını boşa y Özgə bir arvadla evlənsə, arvadının haqqında zina edir. Arvad da əgər ərindən boşanıb özgə bir kişi ilə evlənsə, zina edir. Və kiçik uşaqları İsanın yanına gətirdilər ki, onların məsədin. Lakin şarjiclər onlara acıqlandılar. İsa bunu görəndə qəzəblənib onlara dedi: "Qoy uşaqlar yanıma gəlsinlər. Onlara mane olmayın." Üçüncü Taranın paxtaqlığı bunlar kimilərindir. Doğrusunu sizə deyirəm. Taranın paxtaqlığını bir uşaq kimi qəbul etməyən ona girə bilməz və uşaqları qucağına alıb əllərini onların üstünə qoydu və onlara bərəkət verdi. Yola çıxanda biri qaçaqaça İsanın yanına gəldi və onun qabağında diz söküb soruşdu. Yaxşı ustad. Əbədi həyatı miras almaq üçün nə etməliyəm? İsa ona dedi: "Nə üçün mənə yaxşı deyilsən? Tarıdan başqa heç kəs yaxşı deyil. Ahkamı bilirsən. Qatlətma, zına etmə, oğurlama, yalançı şahidlik etmə, heç kimi yaldatma, ata və anana hörmət et." O adam İsa'ya dedi: Ustad, bunların hamısını uşaqlığımdan riayət etmişəm. İsa ona baxıb onu sevdiyi və ona dedi: "Sənin bir şeyin əs gitdir. Getməyin varsa sad, möhtac adamlara payla, göydə sərvətin olacaq. Sonra gəl mənə peyravul." Amma o adam bu sözü eşidən vaxt pərişan oldu və gəmgin getdi, çünki çox mal dövləti var idi. İsa ətrafına baxıb şagidlərinə dedi: Taranın padşahlığına girmək varlılı adamlar üçün nə qədər çətindir? Çacitlər onun sözündən heyran qaldılar, amma İsa onlara cinə cavab verib dedi: "Uşaqlar, taranın padşahlığına girmək nə qədər çətindir? Dəvənin iynə dəşindən keçməsi varlı bir adamın taranın padşahlığına girməsindən daha asandır." Onlar daha çox təcəbb etdilər və ona dedilər: "Bəs kim necat tapa bilər?" İsa onlara baxıb dedi: "İnsanlar üçün bu qeyrimümkündür, laçin tarı üçün yox, tarı üçün hər şey mümkündür." Petros ona dedi: "Biz hər şeyi atıb sənə peyrav olduq." İsa dedi: "Doğrusunu sizə deyirəm. Elə bir adam yoxdur ki, mənim üçün və incilin xatiri üçün evini, qardaşlarını, bacılarını, anasını, atasını, uşaqlarını ya da zəminlərini atmış olsun və indi bu zamanda əziyyətlə 100 qat evlər, qardaşlar, bacılar, analar və atalar, uşaqlar və zəminlər gələcək zamanda da əbədi həyat almasın laçin. Birincilərin çoxları axırıncı və axırıncıların çoxları birinci olacaqlar. Onlar Quds Şəliməyə gedən yolda irəli gedirdilər və İsa onların qabağında gedirdi. Şagirdlər heyran qalmışdılar və onun arxasından gedənlərə qorxu düşmüşdü. İsa cinə o 12 nəfərin yanına çağırıb başına nə gələcəyi barədə danışmağa başladı. Baxın. Or Şəlimə e gedirik və insan oğlu, baş kaahinlər və din alimləri yalnızə veriləcək. Onlar onu ölümə məhkum edib qeyri-yahudilərə təslim edəcəklər. Və onlar ona istəhzə edib tüpürəcəklər və ona şallaq vurub öldürəcəklər. Və o 3 gün sonra diriləcək. Zebede oğulları Yaqub bayı, İsa'ya yaxınlaşıb ona dedilər: Ustad, istəyirik səndən nə xahiş etdiyimizi sən bizim üçün edəsən. İsa onlara dedi: "Sizin üçün nə istəyirsiniz?" dedilər. "İcazə ver, sənin calalında, birimiz sağında, birimiz də solunda oturaq." İsa onlara dedi: "Nə istədiyinizi bilmirsiniz. Mənim içəcəyim piyaladan Ayə siz içə bilərsiniz və ya mənim aldığım təəmiddə ayə siz də təəmid ola bilərsiniz dedilər edə bilərik İsa onlara dedi içəcəyin piyalədən içəcəksiniz və aldığım təəmiddə siz də təəmid olacaqsınız Laçın sağımda ya da solumda oturulmağa icazə vermək mənim əlimdə deyil bu yerlər o adamlar üçündür ki onlar üçün hazırlandı Bunu eşidən o 10 şagird, Yaqub və Yuhanna ya kəzəbləndilər. İsa onları yanına çağırıb dedi: "Bilirsiniz ki, qeyri-yahudilər arasında hakim sayılanlar onlara hökmranlıq edərlər və onların rəisləri onlara ağalıq sürərlər. Amma sizin aranızda belə olmamalıdır. Aranızda böyük olmaq istəyən cərəc o birilərinə xidmət etsin və aranızda birinci olmaq istəyən cərəc hamının köcəri olsun." üçünçü hətta insan oğlu da ona xidmət olunmaq üçün gəlmədi o gəldi ki xidmət etsin və canını çox adamların yolunda fidiya versin onlar Ərihaya gəldilər İsa şagirdləri və onlarla böyük bir cemaatla Ərihadan çıxanda Timau soğlu var Timau adında çor bir yolçu yolun qırağında oturmuşdu Partimaus onun Nasirəli İsa olduğunu eşidən vaxt qışqırıb dedi: "Davud oğlu İsa, mənə rəhmin gəlsin." Çox adamlar ona açıqlandılar və sakit olmağını istədilər, amma o daha çox bağırıb dedi: "Davud oğlu İsa, mənə rəhmin gəlsin." İsa dayanıb dedi: "Onu çağırın." Onlar kör adamı çağıırıb dedilər: "Üzülmə, qalx, səni çağırır." Arkimaus abasının üstündən atdı və yerdən sıçrayıb İsanın yanına gəldi. İsa ondan soruşdu: "Nə istəyirsən ki, sənə edim?" Çor adam ona dedi: "Ustad, gözlərinə görsün." İsa ona dedi: "Get, imanın sənə şəfa verdiyin." O anda çor adamın gözləri görməyə başladı və yola düşüb İsanın dalınca getdi. Fasil 11. Orşəlimə yaxınlaşıb, Zeytun dağının yanında olan Beyt Faci və Beyt Ənyaya yetişən zaman İsa şarjietlərindən ikisini göndərib onlara belə dedi: Qabağınızdakı kəndə gedin. Oraya girəndə orada bağlı duran bir sıpa görəcəksiniz ki, indiyə kimi heç kəs ona minməyib. Onu açın və mənim yanıma gedin. Rəjad biri sizə desə, nə üçün bunu edirsiniz? Diyərsiniz, "Rəbbim buna ehtiyacı var və anən onu buraya qaytaracaq." Onlar getdilər və küçədə qapının yanında bağlı bir sıpa tapıb onu açdılar. Orada duranlardan bəzisi dedi, "Nə edirsiniz? Bu sıpanı nə üçün açırsınız?" Çagitlər İsa'nın dediyi kimi onlara cavab verdilər və adamlar onları buraxdılar. Supanə İsa'nın yanına gətirib paltarlarını onun üstünə saldılar və İsa ona mindi. Çox adamlar paltarlarını, bəziləri də zəmilərdən kəstikləri ağac budaqlarını yola sərdilər. Qabaqda gedənlər və arxada gələnlər çığırıb deyirdilər: "Hosana, Rəbb in adında gələn mübarək olsun." Atamız Davudun cəlan paxtşahlığı mübarək olsun. Lap ucalarda hossana. İsa Orşluma Cərib məbədə getdi və hər şeyi jüzdən keçirdi. Cəc olduğuna görə o 12 şagirdlə Beyt Ənyaya getdi. O günün səhəri Beyt Ənyadan çıxdıqları zaman İsa acıdı. Uzaqda yarpaqlı bir əncı ağacı gördü ağad üstündə bir şey tapmaq mı idi ilə ona yaxınlaşdı amma yanına gələn vaxt yarpaqdan başqa onda bir şey tapmadı çünki əncir mövsümü değildi İsa ona dedi artıq səndən heç kəs əslami və yeməsin və şağitləri bu sözü eşitdilər Orşəlmə gəldilər İsa məbədə girdi və orada alış-veriş edənləri eşiyə qovdu sərafların mizlərini və göyərçin satanların çarpaqlarını çevirdilər və heç kəsi qoymadı ki, məbədin həyətindən bir şey keçəsin. Və onlara təəlim verib dedi: "Məcər yazılmayib ki, mənim evim bütün millətlər üçün dua evi çağrılacaq. Lakin siz onu oğrular yuvasına döndərirsiniz." Baş çahinlər və din alimləri bunu eşitdilər və İsa'nı həlak etmək üçün bir yol tapmağa başladılar. Çünki ondan qorxurdular. Onlar gerici bütün xalq onun təlimlərindən heyran qalmışdı. Axşam olanda onlar şəhərdən eşiyə çıxdılar. O günün səhəri əncir ağacının yanından keçəndə onu kökündən qurmuş gördülər. Petros İsa'ya xatırladıb dedi: "Ustad, bax, lənət etdiyin əncir ağacı quruyub." İsa cavab verib onlara dedi: "Tariya imanınız olsun." Doğrusunu sizə deyirəm. Hər kəs bu dağa desə, qalx dehənzatıl və ürəyində şübhə etməyib, dediyinin olacağına inansa, dediyi kimi olacaq. Bunun üçün sizə deyirəm, dua etdiyiniz və istədiyiniz hər şeyin elə indidən aldığınızə inanın və sizin üçün olacaq. Duaya durduğunuz zaman hər bir adamın ziddinə ürəyinizdə nə saxlayıbsınız? Bağışlayın ki, göylərdə olan atanız da sizin təqsirlərinizi sizə bağışlasın. Əgər bağışlamayasınızsınız, göylərdəki atanız da sizin təqsirlərinizi sizə bağışlamayacaq. Onlar cinə Orşəlimə gəldilər. İsa məbədinin həyatında cəzəndə boş kaahinlər, din alimləri, vaxsaqqallar yaxınlaşıb ona dedilər: Nə səlahiyyətlə bu işləri edirsən? Bunları etmək üçün bu səlahiyyəti sənə kim verib? İsa onlara dedi: "Mən də sizdən bir sual soruşacağam. Mənə cavab verin. O vaxt mən də sizə deyərəm ki, bu işləri nə səlahiyyətlə görürəm. Yəhyanın təəmid vermək səlahiyyəti haradan gəldi? Göydən yoxsa insanlardan? Cavab verin." Onlar aralarında məsləhətləşib dedilər: Əgər desək göydən deyəcək pasna üçün ona inanmadınız. Laçın əgər desək insanlardan onlar xalqdan qorxdular çünki hamı Yahyani həqiqi bir peyğəmbər bilirdi. Və İsa cavab verib dedilər bilmirik. İsa da onlara dedi: Mən də sizə demirəm ki bu işləri nə səlahiyyətlə görürsən? Fasil 12. İsa məsəllərlə onlarla danışmağa başladı. Bir adam üzüm bağı yəchdi və onun ətrafına duvar çəkdi. Şirə üçün bir hovuz qazıb bağda bir bürclətişdi və sonra bağı bağbanlara icarəyə verib səfərə çıxdı. Məhsul zamanı bağbanların yanına bir qul göndərdi ki, bağbanlardan bağın məhsulundan alsın. Lakin bağbanlar onu tutup döydülər və elə boş qaytardılar. Bağın sahibi bağbanların yanına ayrı bir qul göndərdi. Amma onlar bu qulun başını yaralayıb təhqir etdilər. Bağ sahibi başqa birini də göndərdi, onu da öldürdülər. Daha bir çox qul göndərdi. Onların bəzisini döydülər, bəzisini də öldürdülər. Bağ sahibinin sevgili bir oğlu var idi. Oğluma hörmət edəcəklər deyib, axırda onu bağbanların yanına göndərdi. Lakin onlar bir-birlərinə dedilər: "Varis budur. Cəlin bunu öldürək və miras bizə qalsın." Onu da tutub öldürdülər və bağdan eşya atdılar. İndi bağın sahibi onlara nə edəcək? Gələcək Bağbanları həlak edib bağı özcə adamlara verəcək. Məcər bu yazını oxumayıbsınız ki, bännaların radd etdiyi daş bina üçüncünün baş daşı oldu. Bu Rəbbin şihri və gözlərimizin qabağında əcayibdir. Onlar çalışdılar, İhsanı bir nəhvlə tutsundlar, çünki başa düşdülər ki, bu məsələ onların barəsindədir. Laçin cemaatla qortduqları üçün onu buraxıb getdilər. Sonra farisilərdən və hirottculardan bəzilərini İsa'nın yanına göndərdilər ki, onun öz sözü ilə onu tora salsınlar. Onlar gəlib İsa'ya dedilər: "Ustad, bilirik ki, sən həqiqət sevən bir adamsan və heç kəsdən baxın yoxdur. Türkî adamlar arasında fərq qoymadan taranın yolunu öyrədirsən. Qeysərə bac vermək aya caizdir ya xeyir, vəhəc ya vermər. İsa onların iki üzlüyünü bilib onlara dedi: Məni nə üçün imtahan edirsiniz? Bir dinar gətirin görüm. Ona bir dinar gətirdilər. İsa onlara dedi: Bu surət və bu yazı kimindir? cavab verdilər qeysarin isa onlara dedi qeysarin çinini qeysar ha və tarlanını tarğa verin onlar ona heyratdan mat qaldılar ölümdən sonra dirilmə yoxdur deyən saduqilər onun yanına gəlib soruşdular ustad Musa bizə yazıb ki, əgər birinin qardaşı ölüb, arvadı qalsa, lakin uşaqları olmasa, qardaşı onun arvadını alıb qardaşına nəsil yetisdirsin. 7 qardaş var idi. Birincisi arvad aldı, öldü, amma özündən övlad qoymadı. İkinci qardaş o arvadı aldı və o da övladsız öldü. Üçüncüsü də belə O yedi qardaşın heç birindən nəsil qalmadı. Hamıdan sonra Arvad da öldü. Qiyamət günündə onlar diriləndə bu Arvad hansının arvadı olacaq? Çünki onların yeddisi də bu Arvadla evləndi. İsa onlara dedi: Sizin səhv etdiyinizin səbəbi də elə budur. Çünki nə müqəddəs kitabı onlayırsınız, nə də tarının güdrətini. Elə deyil? Çünki ölülərdən dirilən vaxt nə evlənirlər, nə də ərəc edirlər. Ancaq göylərdə kim mələklər kimi olurlar. Lakin ölülərdən dirilmə mətləbinə gəlincə, məcər Musa'nın kitabında al oğlanan bota barədəki fəsildə Oxumayıbsınız ki, Tariona deyir: "Mən İbrahimin tarısı, İshaqın tarısı və Yaqubun tarısıyam. O, ölülərin tarısı yox, dirilərin tarısıdır. Siz çox səhv edirsiniz." İnamlı alimlərindən biri yaxınlaşıb, onların mübahisələrinə qulaq asdı və İsanın onlara yaxşı cavab verdiyini eşidəndə İsadan soruşdu: "Əmrlərin lap birincisi hansıdır?" İsa cavab verdi. Əmrlərin lap birincisi budur. Eşi də İsrail, Rab tarımız vahiddir və sən Rab tarını cərəc bütün ürəyinlə, bütün canınla, bütün fikrinlə və bütün güvvətinlə sevəsən. İkinci əmr budur. Sən cərəc qonşunu da özün kimi sevəsən. Bunlardan böyük əmr yoxdur. Tina alimi İsaaya dedi: Çox gözəl ustad. Doğru dedin ki, tarı vahiddir və ona ta yoxdur. Və onu bütün ürəklə, bütün fəhmlə və bütün güvvətlə sevmək və qonşunu da özün kimi sevmək bütün yandırma hədiyyələr və qurbanlardan əfzəldir. İsa onun ağıllı cavab verdiyini görəndə ona dedi: "Sən tarının padşahlığından uzaq deyilsən daha heç kim ondan bir şey soruşmağa cürət etmədi. İsa məbəddə təlim verib belə dedi. Din alimləri necə deyirlər ki, Məsih Davudun oğludur. Davud özü müqəddəs ruhdan ilham alıb dedi. "Rəbb mənim rəbbimə dedi. Düşmənlərini ayaqlarının altına salanacaq, sağında otur. Əgər Davud özü ona rəbb deyirsə, bəs necə onun oğlu olur? Oradakı böyük cemaat İsa'nın sözlərinə şadlıqla qulaq asırdı. İsa təlimlərində onlara belə dedi: Ayıq olun din alimlərindən ki, uzun paltarlarda gəzməyi, bazarlarda salam almağı, kənislərdə baş kürsüləri və ziyafətlərdə yuxarı başda oturmağı çox sevirlər. Dul arvadları mal-mülkünə eyhə çıxırlar və riyakçılıqlarından duaları uzadırlar. Bu adamların cazası daha da ağır olacaq. Isa xəzinə sandığının qabağında oturub, xalqın necə xəzinəyə pul atdığına baxırdı. Bir çox varlılıq adamlar çox pul atırdılar. Onlardan sonra bir dul Arvad gəlib iki qara pul sandığa atdı. Isa şarjitlərini yanına çağırıb dedi: Doğrusunu sizə deyirəm. Bu dul fağır Arvad Sandığa pul atanların hamısından çox adlı. Çünki onların hamısı artıqlıqlarından atdılar, lakin bu arvad çasıplığından bütün varını, bütün çəcinəcək pulunu atdı. Fasil 13. İsa məbəddən çıxanda şagirdlərindən biri ona dedi: "Ustad, bax Nə böyük daşlar, nə əzəmətli imarətlər? İsa ona dedi: "Bu böyük imarətləri görürsən, onların daşı daş üstə qalmayacaq, hamısı yıxılacaqdır." İsa Zeytun dağında, məbədin qabağında oturmuşdu ki, Petros, Yaqub, Yuhanna və Andriyas ayrıca ondan soruşdular: "Bizə də görək, bu işlər nə zaman olacaq?" Bu əlamət var ki, bizə bunların ən qərib tamam olacağını göstərir. İsa da onlara deməyə başladı. Diqqətli olun ki, kimsə sizi azdırmasan. Çox adamlar mənim adımda gələcəklər və mən oyam deyib çox adamları azdıracaqlar. Cənglər və müharibələr xəbərlərini eşittiyiniz zaman ürəyiniz üzülməsin bunların olması gərəkdir ancaq hələ axır deyil çünki millət millət üstünə və məmləkət məmləkət üstünə qalxacaq çox yerlərdə zəlzələlər olacaq aclıq düşəcək bunlar sancıların başlanışıdır lakin siz ayıq olun sizin məhkəmələrə verəcəklər kənislərdə döyüləcəksiniz və mənə görə siz hökmədarlar və padşahlar qabağında duracaqsınız ki, onlara şahadat olsun. Əvvəlcə xəşxbərin bütün millətlərə yetişməsi çərəkdir. Sizi tutub təslim etdikləri zaman nə deyəcəyinizin barəsində nigaran olmayın. O saatda sizə nə verilsə, onu deyin. Çünki danışan siz yox, müqəddəs ruhdur. Qardaş qardaşı və ata övladı ölümə verəcək. Və övladlar ata ananın ziddinə qalxıb onları öldürəcəklər. Mənim adına görə hamı sizdən nifrət edəcək. Lachin, axıra kimi dayanan nicat tapacaq. Daniyl peyğəmbərin yazdığı kimi. Viranəlik gətirən iyrənc şeyin layiq olmayan yerdə durduğunu gördüyünüz zaman Yehudiyada olanlar dağlara qaçsınlar. Damda olan aşağı, yəni bir şey götürmək üçün evinə girməsin. Zəmdə olan abasını götürmək üçün dalı qayıtmasın. Və o günlərdə boylu və əmzikli olanların halına. Dua edincə qaçmağınız qış araslamasın. Çünki o günlərdə elə müsibət olacaq ki, taranın yaratdığı kainatın başlanışından indiyə qədər onun kimi nə olub, nə də olacaq. Əgər Rəbb o günləri qısaltmasaydı, heç bir insan xilas ola bilməzdi. Amma seçdiyi seçilmişlərin xatiri üçün o günləri qısatdı. Əgər o zaman kimsə sizə desə, bax məsih bura da və ya bax orada. Ona inanmayın. Çünki yalançı məsihlər və yalançı peyğəmbərlər zuhur edəcəklər və elə əlamətlər və möcüzələr göstərəcəklər ki, mümkün olsa, seçilmişləri də azdırsınlar. Amma siz diqqətli olun. Sizə hər şeyi əvvəlzədən xəbər verdik. Laçin o gündə. O müsibətdən sonra günəş qaralacaq. Ay ışığını vermeyecek, ulduzlar coy'dan düşəcəklər və coy'larda olan güdrətlər asəcəklər. O zaman insan oğlunun böyük izzət və güdrətlə buludlarla gəldiyini görəcəklər. İnsan oğlu o vaxt mələklərini göndərəcək və öz seçtiklərini dörd tərəfdən, yerin ucundan coyun ucuna qədər yığacaq. İndi məsəli anjır ağacından öyrənirəm. Onun budaqları təzələnib yarpaqları çıxan zaman yayın yaxın olduğunu anlayırsınız. Eləcə siz də bu şeylərin baş verdiyini görəndə bilin ki, o yaxındır, lap qapıdadır. Doğrusunu sizə deyirəm, bütün bunlar baş vermədən bu nəsil keçməyəcək. Doğrusunu sizə deyirəm, göy və yer keçib gedəcək, lakin mənim sözlərim əsla keçib getməyəcək. Amma o günü və o saatı nə göydəki mələklər bilir, nə də oğul özü, atadan başqa heç kim bilmir. Diqqətli və oyaq olun. Çünki o vaxtın nə zaman olduğunu bilmirsiniz. Bu qürbətə gedən bir adamın vəzinə bənzər Evindən ayrılan vaxt evinin ixtiyarını nöçərlərinə verib hərayə öz işini tapşırdı və qopucuya da əmr etdi ki, oyaq qalsın. Siz də oyaq qalın. Çünki ev sahibinin nə vaxt gələcəyini bilmirsiniz. Bilmirsiniz axşam gələcək və ya gecə yarısı, qoruzların banladığı vaxt gələcək və ya səhər. Yoxsa qəflətən gəlib sizi yuxuda tapar. Sizə dediklərmi? Hər çəsə deyim. Oyaq qalın. Fasil 14. Paşxa və Fətir bayramına 2 gün qalmışdı. Baş cahiinlər və din alimləri İsanı hilə ilə tutub öldürməsi barədə bir yol axtarırdılar. Ancaq dedilər, bu iş bayram günlərində olmasın, yoxsa xalq arasında ixtişaş baş verər. İsa Beytənyada Düzamlı şamunun evində süfrə başında oturmuşdu ki, bir arvad mərmər qabda çox bahalı, xalis sümbül yağı gətirdi və qabı sındırıb yağı İsanın başına tökdü. Bəziləri cilaylanıb aralarında dedilər: Bu yağ nə üçün belə israf olundu? Çünki bu yağ 300 dinardan çox satılıb fəqirlərə verilə bilərdi və arvad da deməyə başladı: amma isha dedi onunla işiniz olmasın nə üçün onu incidirsiniz o mənə yaxşılıq etdi çünki faqırlar daim sizin yanınızdadırlar və nə zaman istəyəsiniz onlara yaxşılıq edə bilərsiniz lakin mən daim sizin yanınızda deyiləm orvad alindancalanı etdi və basdırılmaq üçün mənim bədənimi irəlidən yağladı doğrusunu sizə deyirəm Bu xəbər dünyanın harasında müjdə verilsə, bu arvadın etdiyi işdən də yad ediləcək. 12 şagirddən biri İskaryotlu Yahuda baş kaahinlərin yanına getdi ki, İsanı onlara təslim etsin. Kaahinlər bunu eşidəndə sevindilər və Yahudaya pul vədəsi verdilər. O da münasib bir fürsət axtarırdı ki, İsanı onların əlinə versin. Fətir bayramının birinci günü ki, Pasxanın qurban quzusu o gündə kəsilərdi. Şagidlər isə dedilər: "Pasxaya məni, harada yemək istəyirsən? Çə dib harada hazırlayaq?" İsa şagitlərindən ikisini göndərib onlara dedi: "Şəhərə gedin. Səhənclə su daşıyan bir nəfər sizə rast gələr. Onun dalınca gedin." Bu adam haraya gəcirsə, o evin sahibinə deyin. Ustad deyir, "Haradadır o hazırlanan otaq ki, şagirdlərimlə bir yerdə pasxa yeməyi orada gəyim." Oda sizə balaxanada döşenmiş və hazırlanmış bir otaq göstədir. Pasxa yeməyini orada hazırlayım. Şagirdlər çıxıb şəhərə getdilər və hər şeyi onlara dediyi kimi tapıb pasxa yeməyini hazırladılar. Axşam olanda İsa 12lərlə gəldi. Süfrə başında oturub yemək yeyəndə İsa onlara dedi: Doğrusunu sizə deyirəm. Sizdən biri mənimlə süfrə başında oturanlardan biri mənə xəyanət edəcək. Şagirdlər part oldular və bir-bir ondan soruşdular: Yəqin ki, mən deyiləm. İsa onlara dedi: O adam on ikilərdən biridir. O çi əlini mənimlə uzadıb çörəyini kasaya batırır. Çünki insan oğlu özü haqqında yazılmış olduğu kimi gedir, lakin vay o adamın halına ki, insan oğlu onun əli ilə təslim olmur. O adam anadan olmasaydı ona daha yaxşı olardı. Yəmaqiyanda İsa çürəyi götürüb şükür etdi və bölüb şagirdlərə verdi və onlara dedi: "Alın, bu mənim bədənimdir." Və bir piyalə götürdü və şükür edib onlara verdi və hamı ondan içdi. İsa onlara dedi: "Bu mənim qanımdır, əhdin qanıdır. Çox adamlar yolunda töküləcək. Doğrusunu sizə deyirəm. Üzüm məhsulundan artıq içməyəcəyəm o günə qədər kimi ki Tarunun padşahlığında təzəsinici. Və onlar bir mahnı oxuyandan sonra zeytun dağına getdilər. İsa onlara dedi: "Hamınız büdrəyib düşəcəksiniz. Çünki yazılıb: "Çobanı vuracağam və qoyunlar dağılacaqlar." Amma mən diriləndən sonra sizdən qabaq cəlilə gedəcəyəm." Lachin Petros ona dedi: Hamı büdrayib düşsə də mən düşməyəcəyəm. İsa Petrosa dedi, doğrusunu deyirəm. Bu gün elə bu gecə xoruz 2 dəfə banlamamış, sən məni 3 dəfə inkar edəcəksən. Amma Petros daha artıq təkid edib dedi. Əgər səninlə birlikdə ölmək mənə lazım gəlsə belə, səni əsla inkar etmərəm. Ayri şahidlər də ilədir. Onlar gec simanı yadında bir yerə gəldilər. İsa şagirdlərinə dedi: "Siz burada oturun elə ki, mən dua edim." Və Petros, Yaqub və Yuhannanı özü ilə götürdü. Dərin sıxıntı və ələm İsa'nın canına düşdü. Onlara dedi: "Canım, ölüm dərəcəsində kədərlidir. Burada qalın və oyaq olun və özü bir az irəli gedib yerə düşdü və dua edirdi ki, əgər mümkündür, o saat ondan keçsin. Bədəirdi: "Aba, Ata, sənə hər şey mümkündür. Bu piyal hani məndən uzaqlaşdır, lakin mənim istədiyim yox, sənin istədiyin olsun." İsa qayıdıb şagirdləri yuxuda tapdı və Petrusa dedi: "Şəm un, yatıbsan. Bir saat oyaq qala bilmədin. Oyaq qalıp dua edincə imtahana düşməyəsiniz. Doğrudan da ruh istəyir, lakin bədən zəifdir. Və cinə gedib dua etdi və həmin sözləri dedi. Və gəlib cinə də onları yuxulamış tapdı. Çünki gözləri ağırlaşmışdı və ona nə cavab verəcəklərini bilmirdilər. İsa üçüncü dəfə gəlib onlara dedi: "Hələ də yatıbsınız. Hələ də istirahət edirsiniz. Artıq bəsdir. Vaxt gəldi. Bax, insan oğlu günahçılarının əlinə verilir." Duruncadır. Baxın, mənə xəyanətdən yaxınlaşır. İsa bu sözləri deyən zaman 12-dən biri olan Yahuda və onunla birlikdə baş kaahinlər, din alimləri, vaqsaqqallar tərəfindən göndərilmiş böyük bir dəstə gəldi. Onlar qırıncılar və dəyənəklərlə silahlanmışdılar. İhsanı təslim edən onlarla qərarlaşıb demişdi: "Kim yapsam İsa odur. Onu tutun və ehtiyatla aparın." Yahuda gəldiyi anda İsa'ya yaxınlaşıb: "Ustad" deyə onu öpdü onlar İsa'nı yaxalayıb tutdular lakin yanında duranlardan biri qılıncı çəkdi və baş kəhinin qulunun qulağını vurub kəsdiyi İsa onlara dedi Məni tutmaq üçün elə qılınclar və dəyənəklərlə gəlibsiniz ki elə bil oğru tutursunuz Mən hər cüm məbəddə təlim verəndə yanınızdaydım amma məni tutmadınız Lakin qoy yazılar yerinə yetişsin. Çagritlərin hamısı İhsanı qoyub qaçdılar. İhsanın dalınca ancaq çılpaq bədənini çəton örtüyə sərmiş bir cavan gətirdi. Onlar onu da tutdular, lakin o çəton örtüyü buraxıb çılpaq qaçdı. İhsanı baş kaһenin yanına apardılar. Bütün başcahinlər, ağsaqqallar və din alimləri oraya yığıldılar. Petros başcahinin həyətinin içərisinə qədər uzaqdan İsanın dalınca getdi və orada mühafizələrlə od yanında oturub özünü qızışdırırdı. Bu vaxt başcahinlər və bütün məclisdə olanlar İsanı öldürmək üçün onun ziddinə şahadət axtarırdılar, lakin tapmırdılar. Cərçi bir çoxları onun ziddinə yalandan şahadət verirdilər, amma bu şahadətlər bir-birləri ilə rəs gəlmirdi. Bəziləri qalxıb İsa'nın ziddinə yalandan şahadət verib deyirdilər. Biz eşitdik ki, deyirdi, əllət tikilmiş bu məbədi yıxıb, əllət tikilməmiş özcə birini 3 gündə bina edərəm. Lakin onların şahadətləri bir-birləri ilə rəs gəlmirdi. Baş şahın ortada ayağa qalxıb İsa'dan soruşdu. Heç cavab vermirsən. Bunların sənin ziddinə verdikləri şahadat nədir? Amma İsa sukut edib onun sualına cavab vermədi. Baş şahın yenə ondan soruşub dedi. Ayə sən Mütabərək Tarın oğlu Məsihsən? İsa dedi. Mənəm. Və siz İnsan oğlunu görəcəksiniz ki, Qadir olanın sağında oturub buludlar arasında gəlir. Baş kahin paltarını cırıb dedi: "Daha şahidlərə nə ehtiyacımız var? Küfrünü eşitdiniz, siz nə deyirsiniz?" Onların hamısı İsa'nı ölümə məhkum etdilər və bəziləri onun üstünə tüpürməyə başladılar. İsa'nın gözlərini bağlayıb ona yumruq vura-vura deyirdilər: "Nə bilir ged və mühafizlər onu tutub yanaqlarına şillə vururdular. Petros aşağıda həyəttə ikən baş çahinin cənizlərindən biri gəldi və Petrosu od yanında qızışan alda görəndə ona diqqətlə baxıb dedi: "Sən də o Nasirəli İsa iləydin." Taçim Petros inkar edib dedi: "Sənin nə dediyini bilmirəm, başa düşmürəm." Və çölə, dalana çıxdı. Keniz kız onu cin'e görüp orada duranlara dedi bu adam onlardan biridir. Ama Petros cin'e de inkar etti. Biraz sonra orada duranlar Petros'a dediler. Zelilli olduğun için doğrudan da sen onlardan birisin. Lakin Petros özüne lanet edip and içmeye başladı. Dediğiniz o adamı tanımıram. Ve o anda horuz İkinci dəfə banladı. Petros İsanın ona dediyi sözü xatırladı ki, Koruz iki dəfə banlamamışdan sən üç dəfə məni inkar edəcəksən. Və Hünkü rünkü ağlamağa başladı. Fasil 15. Səhər tezdən baş şahinlər, ağ saqqallar, din alimləri və bütün sən hedrin məsləhətləşdilər. Onlar İsanı bağlayıb apardılar və Pilata təslim etdilər. Pilat ondan soruşdu: "Ay, Yehudilərin padşahı sensənsən?" İsa cavab verib ona dedi: "Dediyin kimidir." Baş kahinlər ona çox şeylərdə ittiham vurdular, lakin Pilat yenə ondan soruşdu: Sənət cavab vermirsən. Bax gör, nə qədər sənin ziddinə şahadat verirlər. Amma İsa hələ də cavab vermirdi. Eləki Pilat təəccübləndi. Pilat hər bayramda ondan xahiş etdikləri məhbusu onlara əfv edərdi. Barabbas adlı biri var idi ki, isyan vaxtı adam öldürən isyançılarla birlikdə zəncirə vurulmuşdu. Xalq Cəlib Pilatdan onlarla hər zamanki kimi etməsini istədi. Pilat onlara cavab verib dedi: İstəyirsiniz, sizin üçün Yahudilərin padşahını azad edim? Pilat bilirdi ki, baş kaahinlər paxıllıqdan İsanı onun əlinə veriblər. Lakin baş kaahinlər xalqı qızışdırdılar ki, onun əvəzinə Barabası azad etsin. O vaqt Pilat cinə onlardan soruşdu: "Bəs yahudilərin padşaha çağırdığını zəmana nə edim?" Onlar təkrar çağırdılar: "Çarmıxa çək." Pilatonlara dedi: "Axı o nə pis iş görür?" Onlar daha çox bağırdılar: "Onu çarmıxa çək." Pilat xalqı razı etmək üçün Barabası azad etdi və İsaya şallaq vurdurandan sonra onu çarxma çəkilməyə verdilər. Aşçılar İsa'nı sarayın içinə. Kriteriyum deyilən yerə apardılar və focuun hamısını bir yerə yığdılar. Ona qırmızı şinəl geydirdilər və tikandan tac örüb onun başına qoydular və ona salam verməyə başlayıb dedilər: "Salam ey Yahudilərin padşahı" Kamışla İsa'nın başına vururdular. Üstünə tüpürürdülər və diz çöküb ona səcdə edirdilər. Əskərlər İsa'nı istehza edəndən sonra qırmızı şinəli onun əynindən çıxarıb öz paltarını geydirdilər və onu çarxımxa çəkilmək üçün eşiyə çıxartdılar. Şamun adında kreneyli bir adam Şəhərin eşiyindən Cəlib oradan keçirdi. Şamun İskəndər və Rufusun atasıdır. Asqərlər onu məcbur etdilər ki, İsa'nın çağırmxını daşısın. İsa'nı Yolzota deyilən yerə gətirdilər. Tərcümə olunsa, o yerin adı kəllə yeri deməkdir. O vaxt ona morla qarışmış şarab verdilər. Lakin İsa içmədi. Onu çağırımxa çəkdilər və paltarını aralarında paylaşıb, çimə nə çatması üçün püskatdılar. Günün 3-cü saatında İsanı çağırımxa çəkdilər. Onun təqsiri başının üstündə yazılmış idi. Yehudilərin padşah. Onunla 2 oğrunu da çağırımxa çəkdilər. Birini sağ tərəfində, o birini də sol tərəfində və beləcə müqəddəs kitabda yazıldığı söz yerinə yetişdi ki deyir mücrimlərlə sayıldı. Oradan keçənlər İsanı söyürdülər və başlarını tərpədib deyirdilər: "Hey, məbədi yığıb 3 gündə tikən özünü xilaset, çar mıxdan aşağı en." Baş şahinlər və din alimləri də aralarında onu rişxənd edib deyirdilər öz gələvi qurtardı lakin özünü qurtara bilmir İsrailin pad şahın məsi qoy indi çağırmıxdan düşsün və biz görüb ona iman gətirək İsa'nın yanında çağırmxa çəkilənlər də onu söyürdülər Günün 6-cı saatı bütün yer üzünə qaranlıq düşdü və saat 9-a qədər davam etdi 9-cu saatda İsa uca səslə bağırdı: "İlahi, İlahi, ləma səbəxtəni?" Tərcüməsi: "Tarım, tarım, nə üçün məni tərk etdin?" Orada duranlardan bəzisi bunu eşidəndə dedilər: "Baxın, İlyanı çağırır." Aralarından biri qaçıb bir süngəri silkiyə batırdı və onu bir qamışın ucuna taxıb İsaya içirdi və dedi: qoyun görək aya iliya onu endirməyə gəlir amma isa uca səslə bağırıb can verdi o anda məbədin pərdəsi yuxarıdan aşağıya qədər yırtılıb iki bölündü isa'nın qabağında duran yüzbaşı onun belə qışqırıb can verdiyini görəndə dedi doğrudan da bu adam taranın oğlu idi Orada baş verənlərə tamaşa edən bəzi arvadlar da vardı. Onların arasında məcldəli Məryəm, Yusəyin və kiçik Yaqubun anası Məryəm və Salumədə dayanmışdı. İsa Cəlildə ikən bu arvadlar onun dalınca gedib ona xidmət edirdilər. İsa ilə Orşeləmə gəlmiş bir çox arvad da olub keçənlərə tamaşa edirdilər. Artıq Axşam olmuşdu. Hazırlıq günü, yəni səbbətdən bir gün qabaq, Armataylı Yusuf gəldi və cəsarətini bir yerə yığıb Pilatın yanına getdi və İsanın cəsədini istədi. Yusuf Yahud məclisinin hörmətli üzvlərindən biri idi və taranın padşahlığını gözləyirdi. Pilat İsanın belə tez öldüyündən təəccübləndi və yüz başını yanına çağırıb ondan soruşdu: Çoxdan ölüb və yüz başıdan əhvalatı biləndən sonra İsa'nın cəsədini Yusifə bağışladı. Yusif də çatan satın aldı və İsa'nın bədənini çıxarmıqdan aşağı endirib çatana büktü. Onu qaya da qazılmış bir qəbrə qoydu və qəbrin ağzına bir daş diyyarlatdılar. Məzdanin Məryəm və Yusəyin anası Məryəm onun haraya qoyulduğunu görürdülər. Fasil 16. Səbət günü keçəndən sonra. Məcəlləli Məryəm, Yaqubun anası Məryəm bə sağ olma. Ətirlər satın aldılar çi, Cədib İhsana ətirləsinlər. Və həftənin ilç günündə səhər çox erkən, günəş doğan vaxt qəbrə gəldilər. Və aralarında dedilər: Gördüsən, qəbrin ağzındakı daşı bizim üçün kim də yerlədəcək? Lakin başlarını qaldırıb baxanda daşı bir yana dəyərləmiş gördülər. O daş çox böyük bir daş idi. Qəbrə cilirlər və sağ tərəfdə ağ paltar geyimiş bir cavanı oturmuş görəndə heyran etdilər. Cavanlara dedi: "Heyrat etməyin. Siz Çağırğınxa çəkilmiş Nasirli İhsanı axtarırsınız." O dirilib. Burada deyil. Bakın, onun qoyduqları yer buradır. İndi onun şarjistlərinin və petrolsun yanına gedin və onlara deyin ki, o sizdən qabaq cəlilə gedir. Dədiyi kimi onu orada görəcəksiniz. Onlar qəbirdən çıxıb qaçdılar. Çünki titrəmə və heyran onları bürümüşdü. Qorxduqlarından heç kəsə bir şey demədilər. Haftanın ilç günü səhərkən İsa diriləndən sonra əvvəlcə özünü məcdzəlli Məryəmə göstərdi. İsa Məryəməndən yeddi napaç ruh qovmuşdu. Məryəm ciddib İsa ilə onlara xəbər verdi. Onlar yas tutub bağlayırdılar. Lakin İsanın diri olub ona gördüyünü eşidəndə inanmadılar şeylərdən sonra İsa onlardan ikisinə ayrı bir sürətdə kəndə gedən vaxt göründü. Onlar qayıdıb şagirdlərə xəbər verdilər, amma onlar bunlara da inanmadılar. Və ondan sonra İsa özünü o 11 şagirdə onlar süfrə başında olanda zahir etdi və onları imansızlıqları və daş ürəklilik olduqları üçündənladı. Çünki onlar onun ölülərdən diriləndən sonra onu görənlərin sözlərinə inanmamışdılar. İsa onlara dedi: "Bütün dünyaya gedin və incili bütün xalqa vaaz edin. İman gətirib təъmid olunan nicat tapacaq, lakin iman gətirməyən məhkum olacaqdır. Bu əlamətlər iman gətirənlərlə gedəcək. Mənim odumluar napaç ruhları quvacaqlar, təzə dillərlə danışacaqlar, ilanları əlləli ilə tutacaqlar, öldürən zəhərdə içsələr onlara ziyan yetirməyəcək. Naxoşlar üstünə əllərini qoyacaqlar və onlar sağalacaqlar. Beləcə Rabbi sa, onlarla söhbət edəndən sonra göyə qaldı və tarının sağında oturdu çarciqlər də gedib tarının sözünü hər yerdə yaydılar. Rəbb onlarla idi və kəlamı arxadan gələn əlamətlərlə təsdiq edildi.